Yaxşı, deməli, Kitab-ı Tövhid birinci fəsil nə idi? Tövhidin vacibliyi. İkinci, fəziləti və necə günahları təmizləyir. Üçüncüsü, kim la ilahe illallah'a doğrultasa, sorğu-sualsız cənnətə daxil olar. Deməli, tövhid kəlməsini kim doğruldarsa, həyata keçirərsə, hesabsız, əzabsız cənnətə girər. Allah bizi onlardan eləsin. Dördüncüsü, şirkdən qorxmaq, çəkinmək. Beşincisi, tövhidə dəvət, la ilahe illallah kəlməsini çağırmaq. Altıncısı, təfsiri tövhid kəlməsinin. Yeddinci, ib və yaxud da halqa keçirmək və buna oxşar şeylərin şirkdən olmağı, yəni o qəsdlə ki, bəlanı dəf etsin və yaxud da uzaqlaşdırsın deyə. Bu şirkdəndir. Səkkizincisi, rüqyə, belə şeylərin nə gəlmişdir? Bu cür şeylər haqqında gəlmiş. Çünki eləsi var ki, şirk deyil, məsələn, rüqyələr var, şəriətdə buyurulan da, eləsi var ki, şəriətdə buyurulan deyildir. Və sonra doqquzuncusu, daş, ağac və bu cür şeylərdən təbərrük eləmək haqqında. O şeylər ki, şəriətdə buna dəlil gəlməmişdir. Amma şəriətdə gəlibsə əgər, qaradaş kimi, artıq ondan təbərrük etmək, toxunmaq olar, yəni bərəkət, xeyir olmaq olar. Onuncusu, Allahdan qeyrisinə qurban kəsmək haqqında. Eləsi var şirkdir, eləsi var adətdir, qonaq gəlib, insan kəsir. Bir də var ki, yəni Allahdan qeyrisinə bu dünya 11-incisidir. O yerdə ki, Allahdan qeyrisinə qurban kəsilir, orada Allah üçün qurban kəsmək olmaz. Bu axırını burada qalmışdır, ha? 12. 12-ci bab gəlir sonra. Yaxşı, Bismillahirrahmanirrahim. Vessalatu vesselamu ala eşrafil enbiyai ve mursalin nebine Muhammedin ve ala alihi ve sahbihi ecmain. Allahümme enfa'na bima allamtana ve allimna ma yanfa'una ve zidna ilmen. 12. fəsil Bəbun minəşşirki ən-nədru li qeyrillah. Allahdan qeyrisinə nəzir etməyin şirkdən olması fəsli. Allahdan qeyrisinə. İnsan surəsi 7-ci ayda Allah da buyurur: "Yufuna bin-nadri və yaxafuna yawman kana şerruhu mustatira." Onlar nəzirlərinə vəfalı olarlar və şərri hər yeri büyüyən gündən qorxarlar. Burada Allah da İnsan surəsində əbrarları vəsf edir. "Yəşrabuna min kəsin kana mizacuha kafura." O əbrarlar, ya yaxşı insanlar, onlar yəni kafur qarışığı olan bulaqdan, yəni qədəhdən içərlər və sonra Allah da onların vəsflərini deyir ki, onlar nəzirlərinə vəfalı olarlar. Allah da əgər tərifləyirsə, nəzirə vəfalı olmağı əgər tərifləyirsə, deməli bu ibadətdir. Əgər Allah da bir şeyi, bir əməli tərifləyirsə, o ibadətdir. Və ibadətdirsə əgər bir şeyin ibadət olmağı bilindirsə, onu Allahdan qeyrisini eləmək şirkdir. Allah da bir əməli tərifləyirsə, o ibadətdir. İbadət olmaq ispat olunursa, Allahdan qeyrisini etmək, Allahdan başqası üçün nəzir etmək şirkdir. Və həmçinin üçün Bəqara surəsində Allah da buyurur: "Və mə ənfəqtum min nəfəqatin əv nədərtum min nədrin fə innəllaha ya'ləmu." Siz nə xərcləsəniz də və nə nəzir etsəniz də, həqiqətən Allah da onu bilir. Və alimlər deyir ki, Allah da bilirsə, deməli mükafatlandıracaq və mükafatlandırırsa, deməli bu ibadətdir. Və Səhih Buxaridə Ayşə radiyallahu anh'a gələn hədisdə deyir ki, "Ənə Rasulullah sallallahu aleyhi ve sellemə qal." Həqiqətən Peyğəmbər sallallahu aleyhi ve sellem demişdir ki, "Mən nəzərə ən yuti'allah fəlyuti'hu." Kim Allaha itaət etmək üçün nəzir deyərsə, qoy ona itaət etsin. "Və mən nəzərə ən ya'siyallah fələ ya'sihi." Və kim də Allaha asilik üçün nəzir deyərsə, ona asi olmasın. Və əgər nəzir itaət üçündürsə, ibadətdir.
və onu yerinə yetirmək və fəal olmaq vacibdir. Əgər haram, alimlər deyir ki, əgər haram bir şey üçün nəzir deyibsə, haram iş üçün, və o nəziri yerinə yetirmək də haramdır. Əgər haram iş üçün, hansısa bir günah üçün nəzir deyibsə, yerinə yetirmək olmaz, haramdır və kəffarəsi də andın kəffarəsidir. Ya 10 nəfəri yedizdirir, miskin kasıbları, ya 10 nəfəri geyindirir. Əgər imkana çatmasa və yaxud da bir qul azad edib, üçündən birisində ixtiyar var, qul azad etmək, 10 nəfəri yedizdirmək və yaxud da geyindirmək. Əgər üçündən birisində imkan olmasa, onda 3 gün oruç tutur. Amma ki, yəni, bu hansı nəzrə aiddir? Asilik nəzrinə. İnsan günah, haram bir şeyə nəzir deyib. Ondan nəzirə və fəal olmaq olmaz, yerinə etmək haramdır, amma kəffarəsi var. Amma ki, Allahdan qeyrisi üçün nəzirdirsə, alimlər deyir ki, o nəzir ümumiyyətlə heç bağlanmır, sayılmır. Tövbə vacibdir, çünki şirkdir. Allahdan qeyrisi üçün nəzir və şirk olduğuna görə tövbəsi vacibdir və kəffarəsi də yoxdur. Yəni, kəffarə olması əslində yüngüllükdür, insan kəffarə verir. O ilə salamat qalır. Və sonra 13-cü fəsil. Minəşşirki əl-istiadətü bi qeyrillah. Allahdan qeyrisinə sığınmaq, yardım istəməyin şirkdən olması. Və Cin surəsi 6-cı ayda Allah da buyurur. وَاَنَّهُ كَانَ رِجَالٌ مِنَ الْاِنْسِ يَعُوذُونَ بِرِجَالٍ مِنَ الْجِنِّ فَزَادُوهُمْ رَهَقًا. Həqiqətən, insanlarda olan bəzi kişilər, cinlərdən olan bəzi kişilərə sığınırdılar və onlar da onların qorxusunu artırırdı. Rahaq, qorxu, yəni zəifliklə bərabər olan qorxudur. Yəni, burada və bu ayənin təfsirində alimlər deyir ki, cahiliyyə dövründə ərəblərdə adət var idi, haradasa səfərdə olanda, hansısa bir dərədə qalması olanda və uca səslə qışqıraq deyirdilər ki, mən bu vadinin, bu dərənin ağasına sığınıram. Yəni, cinlərə sığındığını etiqad edirdim. Və Allah da buyurur ki, əksinə onlar daha da onların qorxusunu, zəifliyini artırır. Yəni, burada deyirlər ki, hər iki mənada var, həm insanların və həmçində cinlərin. Və Səhih Müslimdə gələn hədisdə Xavlə binti Hakim radiyallahu anh deyir ki, eşitdim Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur, mən nəzələ mənzilən fəqalə, və kim bir yerə dayanarsa, bir yerdə yerləşərsə və deyərsə, əuzu bi kəlimətilləhi təəmməti min şərri mən xələq, Allahın tam kəlmələrinə sığınıram, yaratdıqlarının şərindən, ləm yədurruhu şeyun hattə yərhələ min mənzilih dəlik. O yerdən köçüb gedənə qədər ona heç bir şey zərər toxundurmaz. Deməli, əgər şəriətin kamilliyindəndir ki, əgər bir şeyi qadağan etdisə, onun əksi Allah Teala asanlığı, yüngüllüyü insanlar üçün verir. Və burada yəni, qadağan olunduğu, hansı ki onlar cinlərə sığınırdılar, və Allah da bunu qadağan etdi, lakin ona daha da yaxşısını əvəz olaraq Allah da verdi ki, Peyğəmbər sallallahu əleyhi və səlləm bu hədisi kim hər hansı bir yerdə dayanarsa və deyərsə ki, Əuzu bi kəlimətilləhi təəmməti min şərri mən xələq, oradan gedənə qədər heç bir şey ona zərər verməz. Və bu hədis Səhih Müslimdə keçir və alimlər deyir ki, yəni yer deyəndə burada istər səfərdə olsun, müvəqqət dayanmaq üçün hər hansı bir yer, və yaxud da insanın köçüb, yaşamaq üçün qalacağı hər hansı bir yerə gəldisə, orada da, yəni orada aid yəni, bu hədis, bu dua. Və bu hədisdən Əhl-i-Sünnə və Cəmaa etiqadı olaraq alimlər dəlil olaraq bu hədisi götürürlər ki, hansı ki, bu da Əhl-i-Sünnənin etiqadi məsələlərindəndir ki, məxluqdan yardım istəmək, məxluqa sığınmaq icazəli deyil. Məxluqa sığınmaq, istiazə, hansı istiadə sığınmaq mənası verir. Yəni, məxluqa sığınmaq icazəli deyil və bu hədis dəlildir ki, Allahın kəlmələri məxluq deyil. Çünki məxluqa sığınmaq icazəli deyil və burada isə Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, Allahın tam kəlmələrinə sığınıram.
Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm burada Allahın kəlimələrinə sığınmağı əmr etmişdir və bu da dəlildir ki, Allahın kəlimələri məxluq deyildir. Allahın sifətidir. Allaha xas, Allaha ilahi şəkildə Allah da istədiyi vaxt, istədiyi tərzdə danışır. Və sonra 14-cü fəsil, yəni bunlar, bu fəsillər bir-birinə əlaqəlidir. Minəşşirki ən yəstəğithə bi qeyrilləhi əv yədua qeyrahu. Allahdan qeyrisindən istiğathə, yəni sıxıntı, çətinlik vaxtı kömək istəməyin və yaxud da Allahdan qeyrisinə dua etməyin şirkdən olması. Yəni sıxıntı, çətinlik vaxtı istiadə, yəni insanın başqasına sığınmasıdır. Amma istiğathə sıxıntı, şiddət, çətinlik vaxtı kömək istəməsi, yardım eləməsi istiğathə. İstianə yardım istəməkdir. İyyəkə nə'budu və iyyəkə nəstə'in. Yalnız sənə ibadət edirik və yalnız səndən yardım istəyir. İstiadə sığınma, istiğathə sıxıntı, şiddət, çətinlik vaxtı Allahdan yardım istəməkdir. Və Allah da buyurur Yunus surəsində وَلَا تَدْعُ مِنْ دُونِ اللّٰهِ مَا لَا يَنْفَعُكَ وَلَا يَضُرُكَ. Sənə nə fayda, nə də zərər verməyənlərə Allahdan qeyri heç kəsə dua etmə. Allahdan qeyri sənə nə fayda, nə də zərər verməyənlərə dua etmə, çağırma. فَاِنْ فَعَلْتَ فَاِنَّكَ اِذَا مِنَ الظَّالِمِينَ. Əgər etsən, onda sən zalimlardan olarsan. وَاِنْ يَمْسَسْكَ اللّٰهُ بِدُرٍ فَلَا كَاشِفَ لَهُ إِلَّا هُ. Əgər Allah təala sənə bir zərər toxundursa, o zərəri Allahdan başqa heç kəs apara bilməz, götürə bilməz. وَاِنْ يُرِدْكَ بِخَيْرٍ فَلَا رَادَّ لِفَضْلِهِ. Əgər Allah təala sənə bir xeyir toxundurmaq istəsə, onun lütf fəzilətini geri qaytaran, qarşısına alan olmaz. يُصِيبُ بِهِ مَنْ يَشَاءُ مِنْ عِبَادِهِ. Allah təala qullarından istədiyinə lütf fəzilətini verir. وَهُوَ الْغَفُورُ رَحِيمٌ. Və o çox bağışlayan və rəhimlidir. Və Ankəbut surəsi 17-ci ayədə buyurur: فَابْتَغُوا عِنْدَ اللّٰهِ الرِّزْقَ وَاعْبُدُوهُ. Allah yanında ruzi axtarın, Allahdan umun və ona ibadət edin. Və həmçinin Əhqaf surəsində buyurur: وَمَنْ أَضَلُّ مِمَّنْ يَدْعُ مِنْ دُونِ اللّٰهِ مَا لَا يَسْتَجِيبُ لَهُ إِلَى يَوْمِ الْقِيَامَةِ. Qiyamətə qədər özünün çağırışına, duasına icabət edə bilməyən Allahdan qeyrilərinə dua edəndən daha zəlalətdə kim ola bilər? Kimdir daha zəlalətdə, daha azğın ki, o kəs ki, Allahdan qeyri qiyamətə qədər özünə cavab verə bilməyənlərə dua edir. Və hum an duaihim qafilin. Və onlar qafilun. Və onlar, yəni dua olunanlar, onun duasından qafildirlər. Yəni xəbərsizdilər, xəbəri yoxdur. Və idə huşiran nəsu kənu ləhum ədən. Və insanlar həşr olunduğu vaxt, onlar, yəni dua olunanlar onlara düşmən olacaqlar. Və kənu bi ibadətihim kafirin. Və onların ibadətini də inkar edəcəklər. Əhqaf surəsi 5-6-cı ayələr. Və həmçinin Nəml surəsi 62-ci ayə: Mən əmmən yucibul muttarra idə da'a. Sıxıntıda, çətinlikdə olanın duasını qəbul edən kimdir? Və yəkşifus su'a və yəc'alukum xulafəl ard. Çətinliyi, sıxıntını, xəstəliyi aradan götürən və sizi yer üzərində xəlifələr edən, yəni bir-birinizi əvəz edən kimdir? Əyləhum ma'allah. Allahla yanaşı başqa ilah mı vardır? Qalilən mə tədəkkərun. Siz çox az düşünüb ibrət alasınız. Və burada bir hədis qeyd edir Tabaranidən isnadı ilə Ənəhu kənə fi zəmənin Nəbi sallallahu aleyhi ve sellem münafiq. Peyğəmbər sallallahu aleyhi ve sellem dövründə bir münafiq var idi. Yu'dil müminin. Möminlərə əziyyət verirdi. Və bəzilər dedilər ki, Qumu binə nəstəğeytum bi Rasulillahi sallallahu aleyhi ve sellem min hədəl münafiq. Qalxın birlikdə gedək, bu münafiqdən Peyğəmbər sallallahu aleyhi ve sellemə istiğath eləyək. Yəni, şiddət, çətinlik vaxtı ondan yardım istəyək. Və Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, İnnəhu la yüstəğathu bi. Həqiqətən məndən istiğathə, yəni çətinlik vaxtı o, sıxıntı vaxtı yardım istənilmir. Və innəmə yüstəğathu billah. Yalnız Allahdan istiğasə, yəni çətinlik vaxtı yardım dilənir. Və bu hədisin isnadında alimlər arasında ixtilaf var.
alimler zayıf olduğu görüşdədirlər. Və sonra Şeyx Sədi Rəhməllah deyir ki, minəşşirki ən yəstəğitə bi qeyrillahi əv yəd'a qeyrahu. Allahdan qeyrisindən istiğasə, yəni çətinlik, şiddət vaxtı kömək istəməyin və yaxud da Allahdan qeyrisindən dua etməyin şirkdən olması. Və sonra deyir ki, mətə fəhimtə dabitə səbiqə fi haddi şirklə əkbər. Böyük şirkin həddini geçmiş bablarda, fəsillərdə əgər bildinsə, o da nədir? Mən sarafə şeyə minə ibadətlə qeyrillə. Kim Allahdan qeyrisinə ibadətdən hər hansı bir şeyi yönəldərsə, sərf edərsə, o müşrikdir. Yəni, bu ümumi hökümdür ki, yəni, Allahdan qeyrisinə hər hansı bir ibadət növünü yönətmək insanı İslamdan çıxarır, şirkdir. Fəhim təhəl əbva və tələh. Onda deyir ki, bu üç fəsli başa düşəcəksən. Fəinə nədirə ibadətun nəzir ibadətdir. Və Allah Teala nəzirə vəfalı olanları tərifləyir. Və Peyğəmbər s.ə.v də itaət olan nəzirə vəfalı olmağa etmişdir. Ümumiyyətlə, şəriətdə hər hansı bir şey, Allah Teala hər hansı bir şey tərifləyibsə və o əməli edənləri tərifləyibsə və yaxud da həmən əməli əmr edibsə, o ibadətdir. Əgər hər hansı bir şeyi Allah Teala tərifləmişsə və yaxud da onu edənləri tərifləyibsə və yaxud da əmr edibsə, bu deməli ibadətdir. Əgər ibadətdirsə, Allahdan qeyrisini yönətmək şirkdir, insanı İslamdan çıxarır. Və ibadətin tərifi, yəni təriflər deyənlər alimlərdən çoxdur, amma bu tərif İbn Teymiyyə Rəhməllah deyir ki, ibadət nədir? İsmun cəmi'un li kulli mə yuhibbullah və yardahu minəl a'mal vəl əqval əz-zahirəti vəl batinə. Allahın sevdiyi və razı qaldığı, gizlidə və aşkarda olan bütün söz və əməllər. Və həmçinin nəzir də bunlara daxildir. Və həmçinin Allah Teala tək özünə sığınmağa etmişdir. Yalnız özünə bütün şərlərdən. Və həmçinin istiğathə, yəni sıxıntı, şiddət, çətinlik vaxtı yalnız özündən kömək istəməyi Allahla əmr etmişdir. Və bu da onun ibadət olmağını bildirir. Və bütün bunlar da, əgər bunu Allahla əmr etmişsə, deməli bu ixlasla Allah üçün olmalıdır, imanla, tövhidlə və Allahdan qeyrisini yönətmək, insanın Allahdan qeyrisinə sığınması, çətinlik, məşəqqət, sıxıntı vaxtı Allahdan qeyrisinə yardım istəməsi şirkdir. Ancaq, yəni, istəyə bilər məxluqdan, ancaq şərtləri ilə. Şimdi istədik də. O məxluq diri olmalıdır, yanında olmalıdır, qadir olmalıdır və eşitməlidir. Qadir olmaq elə ki, həmən güc atmaq. Və məxluqdan, məxluqun bacardığı şeyi istəmək olar, amma 4 şərtlə diri olmalıdır, yanında hazır olmalıdır, qadir olmalıdır və eşitməlidir. Və sonra şeyh buyurur ki, dua ilə istiğathə, yəni o şiddət, sıxıntı vaxtı yardım istəməyin fərqi nədir? Dua ümumidir. Ümumi hər bir halda, hər bir şeye dua deyilir. Dua da var ibadət duası və var istək duası. İstək duası aydındır. İnsan Allahdan istəməsi, ya Rab məni bağışla, ya Rab məni rəhm elə. İbadət duası da insanın etdiyi bütün ibadətlər, alimlər deyir ki, bu da ibadət duasıdır. Yəni, insan ibadəti ilə Allahdan istəyir. Etdiyi ibadətlə, elm məclisidir, elm məclisinə gələrək Allahdan nə umur? Allahdan bağışlanma, rəhm etməsini umur, savab umur. Sanki Allahdan istəyir. Əməli ilə istəyir Allahdan. Ona görə buna deyirlər ibadət duası. Mənim üçün namaz hər bir əməl. Və dua ümumidir hər bir halında. Amma istiğathə isə insanın şiddət vaxtı, sıxıntı vaxtı Allaha dua etməsi, Allahdan istəməsi istiğathə. Və bütün bunlar da yalnız Allaha olması vacibdir. Xalis Allaha olması, çünki duaları qəbul edən Allahdır. Sıxıntı vaxtı, çətinlik vaxtı insana fərəc verən, qurtuluş verən Allahdır.
və Allahdan qeyri kiməsə insan dua edərsə, çağırarsa, istər peyğəmbər olsun, istər mələk olsun və yaxud da övliyalardan birisi olsun və yaxud da başqası olsun və Allahdan qeyrisini dua edib çağırarsa, Allahdan qeyrisindən yardım istəyərsə, sıxıntı, şiddət vaxtı, hansı ki ona yalnız Allah qadirdir, yəni bu insan dindən çıxar, müşrik olar. Allah qorusun. Və həmçinin şeyh buyurur ki, yəni dindən çıxdığı kimi insan ağlı da başından çıxır. Və inə əhədə minəl xalq leysə indəhu minəl nəf'i dəf'i mitəqədər. Çünki yaradılmışlardan, məxluqatdan heç kəsin nə fayda verməyə, nə zərər verməyə yəni gücü yoxdur, malik deyil. Yəni o şey ki, hansı ki ona Allah qadirdir. O məxluqat ki, hansı ki insanlar dua edirlər, çağırırlar, yardım istəyirlər, onlar heç özlərinə yardım edə bilirlər. O ki, qaldı qeyirlərinə. Və dua haqqında da Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, leysə şeyun əkram aləllahi minə duayı. Allaha duadan daha sevimli, hörmətli başqa bir şey yoxdur. Çünki dua edən insan Allah qarşısında özünü aciz, zəlil vəziyyətdə olduğunu izhar edir. İhtiyac, mühtac olduğunu Allah qarşısında izhar edir. Və Əbu Hüreyrədən gələn hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, mən ləm yəsəlillə qadiballah aleyhi. Kim Allahdan istəməsə, Allah ona qəzəb tutar. Və insan ümumiyyətlə, yəni insanın hər bir duası, istəyi Allahdan olmalı. Hətta sahabələrdən eləsi var idi ki, Peyğəmbər sallallahu aleyhi ve sellemə yəni, beyət eləmişdilər ki, heç kəsdən heç nə istəməyəcəklər. Yalnız Allahdan. Və şair deyir ki, şeirində İlə təsələnə buniyyə Ədəmə hacətən fəsəlilləzi əvvabuhu lə tuhcəbu. Sən Adəm evladından heç nə istəmə. Ehtiyacını insanlardan istəmə. Sən ondan istə ki, onun qapıları heç vaxt bağlanmır. Allahu yağdav interaktə sualəhu və buniyyə Ədəmə idə su ilə yağdabu. Allah Teala ondan istənilməyəndə qəzəblənir, amma Adəm evladı isə istəniləndə qəzəblənir. Buna görə insanın bağlanması Allah'a olmalıdır. Əgər tövhid əhlidirsə, tövhidin əlamətlərində ki, insan hər bir halında Allah'a bağlanır, Allah'tan istəyir. Allah'tan istəyir. Və Peyğəmbər sallallahu aleyhi ve sellem də hədislərin birisində deyir ki, yəni, müminin izzəti, ehtiyacını insanlardan istəmə, insanlara bildirməməsidir. İzzəti istiğna'uhu minən-nas, yəni anin-nas, insanlara möhtac olmaması, yəni insanlara ehtiyacını bildirməməsindədir insanın, müminin şərəfi. Hansı ki, hədisdə Peyğəmbər sallallahu bir neçə şey sayır ki, Cəbrail mələk, daha doğrusu Cəbrail əleyhissalam gəlir, Peyğəmbər sallallahu yana deyir ki, yəni, ya Muhammed, İş mə şi'tə fə innəkə meyyitun. Ey Muhammed, yəni, nə qədər istəyirsən yaşa, sən öləcəksən. Və ahbib mən şi'tə fə innəkə müfariquhu. Kimi istəyirsən sev, sən ondan ayrılacaqsan, tərk edəcəksən. Və əməl mə şi'tə fə innəkə məcziyun an. Nə istəyirsən əməl elə, ona görə sən mükafat və yaxud da cəza əvəzini alacaqsan. Sonra deyir ki, bil ki, müminin şərəfi onun gecə namazındadır, izzəti isə insanlara ehtiyacını bildirməməsindədir. Bildirmirsə deməli insanlardan istəmir. Allah təala bizi tövhidi həqiqi şəkildə həyata keçirdib doğruluqlarını eləsin.